Hassaslara değdi gözü. Baktı oğlum, baktı kızım. Bin sualla bindi sazı. Bu ne gardı, bu ne bora. Doğrudan mı bozalır? Doğrudan mı bozalır? Doğrudan mı bozalır? Mənim nə taxtım var, nə də ki tacım. Beş kəlmə sözədir gücüm, əlacım. Eşidən qardaşım, dinləyən bacım. İstər xanım olaq, istər xan olaq. Çalışaq, əməlli müsəlman olaq. Qur'anı açmayaq kal aşıq kimi. Namaza qaçmayaq yaraşıq kimi. İmanı göstərək nur, işıq kimi. Aydın sabah olaq, nurlu dan olaq. Çalışaq, çalışaq, əməlli müsəlman olaq. Ötən günlər dönməz geri. Nə tez açdın zirvələri. İndi budur pilləleri. Mən qalxıram aram aram. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Ay bəhruz, güya varlı olsan nə dəyişəcək ki? Dünyaya lüt gəlib lüt gedəcəksən. Kasıbla, yoxsulla, eyni kəfəndə axirət evinə cüt gedəcəksən. Ey uca Allahım, dua edirəm. Zamanın sahibi zamana gəlsin. Göstərsin, haq nədir, ədalət nədir. Bəlkə imansızlar imana gəlsin. Azaldıqsa nur gözünlə, nalə qopur hər sözünlə. Xəyallara mən dalıram, xəyallara mən dalıram. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Yaxşı ki ölülər əli boş gedir. Yoxsa bu dünyanı talardı insan. Buradan qum daşıyıb, kərpic daşıyıb cənnətə hasar alardı insan. Gözü doymur da qardaş. Toplasaq da min bir çiçək. Arzu sonsuz ömür gödək. Geri dönən gəmilər tək. Sahillərə yan. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Düz addımla doğru yolu gəncliyim. Geri durma yaxsa dolu gəncliyim. Uzun yaşa dəli dolu gəncliyim. Dil nəğməli, dodaq sözlü, ürək şən. Ay Allah, bu sevinci alma mənim əlimdən. Bir gün gözəlim
Mezarım üstten ötüşersen bah, bah. Derdinden ölen aşığını bir düşünersen bir gün güzelim mezarım üstten ötüşersen derdinden ölen aşığını bir düşünersen rahmeylemedin vahide zalim dirilikten öldü de mezarına giden sen görüşersen rahmeylemedin vahide zalim dirilikten öldü de mezarına giden sen görüşersen bir gün görüşersen bir gün
İmam bir dakika zahmet olmasa. Mən çox hörmətli Vüqar müəllimi bura dəvət edirəm. Əmioğlu Vüqar müəllim. Süleyman Gilin sifarişini eləyərik. Yəni